Salam dostlar, bugün oktyabr ayının 3 2018-ci il Green Card qeydiyyatı başlamışdır və söz verdiyim kimi qeydiyyat haqqında video çəkmək istəyirəm və qısa və konkret demək istəyirəm ki, yəni bu qeydiyyatı mən rəsmi saytdan göstərəcəm. Qeydiyyat tamamilə pulsuzdur və güman edirəm ki, 2018-ci ilin oktyabr ayında çəkdiyim bu video növbəti illər üçün də keçərli bir video olar, əgər yenilənmə olsa yeniləyəcəm. Rəsmi saytımız divilateri.state.gov-dur. Videonun açıqlama bölümündə yazacağam. Sayta girdiyimizdə görürsünüz belə bir pəncərə açılır və bunu yəni burada qeydiyyat üçün heç bir yer görünmür. Amma yenidən girməyə cəhd elədikdə ikinci bir, yəni yenidən həmin pəncərə açılır. Yəni sadəcə linki yeniləyirik, səhifəni yeniləyirik. Həmin səhifədir gördüyünüz kimi. Və ikinci də belə bir səhifə açılır. Və burada birinci forum instruction-dır, yəni qaydalardır. Oxumalısınız, nələr eləməlisiniz. Maşın şəkli qoymaq istəyən var idi dünən. Maşın şəklini qoymaq olar, olmaz onu deyir. Yəni əgər qoysanız sizin Amerikaya gəlmə xəyalınız puç olur təbii ki. Sonra photo example-dır, yəni şəkil nümunəsi. Bu haqqında video çəkdim. Gecə saat 3-də çəkimi o videonu çəkib hazırlamışam. Və begin entry, yəni başlaya bilərik. Getdi, bismillah. Mən öz qardaşım haqqında video çəkmək istəyirəm. Daha doğrusu, qardaşımın qeydiyyatını keçirmək istəyirəm, qeydiyyatdan keçirmək istəyirəm. Burada birinci o yüngül varib kod bölümünü keçdik və burada sizin üçün məlumatlar toplanacaq. Və ilk öncə sizə qeyd edəyim ki, burada, yəni, hər hansı bir saytda, ümumiyyətlə tək burada yox, hər hansı bir saytda bu görürsünüz, bu formada necə yazılıbsa, məsəl üçün, first name yazılıb da, deyək. Burada, məsəl üçün, bu first name sözü necə yazılıbsa, aşağıda elə yazırsınız. Məsəl üçün, F hərfi böyük olduğu üçün belə yaza bilməzsiniz və ya belə yaza bilməzsiniz. Hamısını böyük yaza bilməzsiniz. Əgər first sözü böyük yazılsaydı, yəni, hamısı böyük hərflərlə yazılsaydı, siz oraya aşağı belə yaza bilərdiniz. Amma hal-hazırda necə yazılıbsa, o qaydada yazılsın. Məsəl üçün, last name, yəni last name, family name, soyadınızdır. Birincisi sizin soyadınız, Aliyev, qardaşımın soyadı. İkincisi, first name, yəni adınız. Yəni, sizin ilk adınız Elçindir qardaşımın adı. Elçin yazılır. Bu, şəxsiyyət vəsiqəsinin aşağıdasında yazılır. Bu bölümü də göstərəcəm sizə necə yazılır. Elçin. Middle name yoxdur. Azərbaycanda middle name istifadə olunmur. Gender, yəni cinsi male və ya female. Yəni, buradan da göründüyü kimi tualetin qarşısında vurulan şəkillər kimi burada da göstərir ki, yəni, əgər kişi ilə qadını tərcüməsini bilmirsənsə, buradan elə görə bilərsən yəni. Bu kişi cinsini seçirik. Months, doğum tarixi 6-cı ay gününü də yazıram. Çox ki, mən buralarını şey eləyəcəm. Tutumlaşdıracam, çünki Birth City. Birth City yəni hansı şəhərdir, ancaq şəhəri yazın. Bax, görürsünüz, Enter Birth City Only, yəni doğulduğu şəhəri yazın ancaq. Yəni, ştat, görürsünüz, Don't Enter Discrete, nə bilim, şəhəri, ştatı, ölkəni yazmaq lazım deyil. Birth City Balakən yazılır. Sonra gəldik, harada, hansı ölkədə doğulub. Bu da doğulduğunuz ölkəni yazırsınız. İstəsəz Azərbaycanda, doğulmuşuz Gürcistanda, doğulmuşuz Türkiyədə, Rusiyada, Amerikada, Avropada, harada istəyirsiniz, Avstraliyada ölkənin birini seçirsiniz, yazırsınız. Burada nə deyir? Şeyi yoxlayın deyir. Nədir bu? Əgər sizin ölkəniz yoxdursa, yəni sizin qeydiyyatdan keçirdi. Yəni, sizin doğulduğunuz ölkə, doğulduğunuz ölkə əgər şeyə uyğun deyilsə, green karta uyğun deyilsə, zətən burada göstərir. Yəni, sizin doğulduğunuz ölkə green kart üçün uyğun deyil. O zaman buradan heç nə lazım deyil. Yes vurub keçirik. Və şəkil, 7-ci bölümdə şəkil əlavə edirik. Mən əvvəlcədən kəsib hazırladığım qardaşımın şəklini əlavə edirəm. Enter kompüterdə fayllardan seçib və 8-ci bölüm mailing adresidir. Yəni, mailing sizin poçtunuz, yəni hansı ünvana gələcək onu göstərir. Burada da Amerika qaydalarından yazırıq. Məsəl üçün, adresinin nömrəsi, küçənin nömrəsi, Təbriz küçəsi 100-dürsə,
Biz burada 100 məsəl üçün Təbriz küçəsi yazırıq. Mən bizdə 8/28 Əmir Bağırov küçəsidir. 8/28-i birinci yazıram. Əmir Bağırov 8/28 yazmıram. Sonra Əmir Bağırov. Əgər eviniz bina evidirsə, yəni mənzildirsə, mənzil 15 yazırsınızsa, 20 yazırsınızsa, adres line 2 bölümünə mənzilin nömrəsini yazırsınız. 15, 20 nə istəyirsiniz yaza bilərsiniz. Bizdə həyat evi olduğu üçün boş saxlayıram. Və məsəl üçün mən boş saxlayıram və şəhər bölümü. Şəhər bölümündə Bakı, təbii ki, başqa rayonlarda rayonu yaza bilər. Discrete country. Bura mən bizdə ştat falan olmadığı üçün mən şey yazıram, Sabunçu, Yeni Yasamal yaza bilərsiniz, Nərmanov yaza bilərsiniz, Nəsim yaza bilərsiniz, hansını rəyin istəyir yaza bilərsiniz. O barədə də şeydir, problem yoxdur yəni. Zip kod, yəni postal kod bizdə AZ1104-dür. Yəni, o maraqlanıb öz bölgənizə uyğun seçə bilərsiniz. Ölkə Azərbaycan yazıram, o Avstraliya oldu, Azərbaycan. Əgər zip kodu, poçt kodunu bilmirsinizsə, poçt kodu saxlaya bilərsiniz, orada aşağıdakı yerə klik edib. Və ölkəni burada getdi, yəni 8-ci bölüm hazırdır, mailin adresidir ancaq. Və yaşadığınız ölkənin haqqında soruşur, yəni harada yaşayırsınız hal-hazırda, bugün. Bu barədəsində də, məsəl üçün, Azərbaycanda, Türkiyədə yaşayanlar onu yazırlar. Sonrakı sualları, yəni Türkiyədə yaşayıramsa necə olacaq, necəsini mən qalib olanlara qrup açmışam, orada deyəcəm. Azərbaycan seçirik, telefon nömrəsi istəyənlər yaza bilər, istəməyənlər yazılmır, mən yazıram hər ehtimala qarşı. Amma yenə deyirəm, harada yaşayırsınız onu yazın. Sonra Azərbaycan yazıb, sonra əl-ayağa düşməyin ki, bəs mən həmin vaxtı başqa yerdə edim, oyan bir an. Telefon nömrəsini yazaq. Baxın, dəyət. Və e-mail adresi soruşur. E-mail adresində öz e-mail adresimi yazıram. Qardaşımın kendə yaza bilərəm, amma şeydir. Ümumiyyətlə, bunu silim, bunu öz qeydiyyatımda istifadə eləmişdim. Çünki şeydir, öz qeydiyyatımda istifadə eləmişəm bu e-mail adresini. Yəni, yenə e-mail adresini yazıram. Necə ki, özüm üçün yazdım. Burada iki kompüterdən istifadə edirəm deyə biraz narahatlı yazmaq. Burada həmin ki, e-maili təsdiqləmək üçün təkrar yazırıq. Eyni e-mail adresidir, yəni təkrar-təkrar yazırıq. Ki, təsdiqlənsin, yəni hər hansı bir hərf səhvi varsa. Bu e-mail adresini yadınızda saxlayın. Ümumiyyətlə, e-mail adresi çox vacib bir şeydir. Yəni, bu e-mail adresi, hər siz confirmation kodu itirsəniz, bu sizə köməkli göstərə biləcək. Bu sizdən asılı təbii ki. Və ali təhsil, təhsil barəsində. Ümumiyyətlə, green card-ın şərtlərində bilinir, o yuxarıda göstərdim. Əsas şərt ən azından minimum orta məktəbi, yəni high school degree 3-cü bölüm görürsə orada. O high school degree-ni almalısınız. Əgər yoxdursa, primary school only, nəm high school no degree varsa, no degree-dirsə, siz iş yerindən son 5 il ərzində hər hansı bir peşə üzrə işlədiyiniz barəsində arayış almalısınız ki, həqiqətən işləyirsiniz, bu barəsində arayış alıb, aparırsınız səhv eləyə. Və mən seçirəm high school degree. Burada vocational var, hər hansı bir universitet kursu, universitet diplomu, master, yəni magistratura, doktorantura var, doktoranturanın diplomasını almaq var. Yəni, bunlar bizdə ehtiyac yoxdur, sadəcə high school degree, yəni universitet bitirənlərdə universitet degree yaza bilərsiniz. Əsas high school degree olmasıdır. Və burada da evlilik statusudur. Unmarried, yəni evli olmayanlar, marriedlər var. Yəni, əgər evlisinizsə, yoldaşınız və uşaqlarınız, hər hansı bir yoldaşınız Amerika vətəndaşı deyilsə, ikincini seçirsiniz. Və evlisiniz, yoldaşınız və Amerika vətəndaşıdırsa, üçüncünü seçirsiniz, yəni boşanmışsınızsa dördüncünü seçirsiniz. Əgər qanunla ayrı yaşayırsınızsa da sonuncunu seçirsiniz. Bu birisi də
Beşincisi de daha ona baxım nədir o heç istifadə edəməmişəm. Tu. Yəni yoldaşınız ölübsə tu yazırsınız. Yəni bu əsas vacib şeylərdən biridir. Sonra keçək. Bunlar da keçdi. Mən qardaşımın subay olduğu üçün Ammarit seçirəm. Uşaqlar varsa mən indi gəlin bir dənə normal Azərbaycan qaydası ilə seçək. Məsəl üçün evli ama yoldaşı Amerika vatandaşı olmayanlar necə yazacaq onu seçək. Yani, ikincini seçirik. Burada mən videomda ses yarıdan sonra bitmişti. Ona göre yeniden çekirəm videonu. Videonun daha doğrusu çektiğim videonun üstünde işləyirəm. Göründüyü kimi biraz şeydi. Bir tane de uşaq alalım verir ki, eğer uşaq varsa şey, görev uşaqlar ne istiyorlar. Ve növbəti bölüm gösterir ki, eğer aileniz, yoldaşınız varsa, yoldaşınız hakkında ve uşağınız hakkında məlumatlar yazmalısınız. Aşağıda da uşaq hakkında məlumatlardır. Ama bunu da doldurmalısınız, yani yoldaşınızın adına şəkil vesaire her bir şey qaydasında. Mən amma da seçirəm, bir de uşağı da silirəm. Continue eləyirəm. Ve qeydiyyatları yoxlayıram, düzgün olub olmamasını. Mən bilirəm ki, düzgündür. Ve submit eləyirəm. Submit elədikdən sonra da və nəticə. Bu qədər. Güman edirəm ki, bu video ingilis dili bilməyənlər üçün belə kömək olacaq. Və burada olan məlumatların heç birini itirməyin. Çünki sizə bu qeydiyyatı, yəni yox qalib olmasını yoxlamaq üçün çox vacib bir şeydir. Çox sağ olun, videonu izlədiyiniz üçün təşəkkür edirəm. Yeni videoda görüşərik. Hələlik. Sağ olun.